Salam değerli həmətələrim, hər birinizi salamlayıram. Allah sizi var eləsin, Allah sizi bərxudar eləsin. Mən siyasi blogger Qabil Türkoğlu, sizlərlə canlı yayımdayım. Əziz həmvətənlərim, değerli soydaşlarım, İlham Əliyevin ən zəhləsi getdiyi, görəndə qəzəbləndiyi, bütün hər yerdən sildirdiyi, zorla bir ayda mən əziyyət çəkib əldə elədiyim bir videonu sizə göstərəcəyəm. İlham Əliyevin ailə üzvləri görün necə xuliqanlıq eləyirlər. Bu videonu sizə göstərəcəm, amma bəri başdan deyirəm sizə. Videonu polisləri, daha doğrusu polisi necə məzələnirlər, polisi necə sıxırlar, necə piyan, necə avtoxuliqanlıq eləyirlər, necə maşını kruqavoy plyonka, İlham Əliyev o plyonka dediyi vaxtları. Və bunu sizə göstərəcəyəm və xahiş edirəm ki, bunu kəsəsiniz, hər yerdə yayımlayasınız. İlham Əliyev bu videonu hər yerdən sildiribdir. Videoda görəcəyiniz şəxsləri deyəcəm kimlərdir. Biri hal-hazırda generaldır, biri Sevil Əliyevanın oğludur, biri də İlham Əliyevin bibisi oğlu. Deməli, dəyərli həmvətənlərim, dəyərli soydaşlarım, buna keçməmişdən qabaq, bu çox uzandı bu söhbət. Nə söhbət bilirsiniz mi? Bu polis məsələsi, o xəstə və necə deyərlər, yetkinlik yaşına çatmayan uşağın polis tərəfindən döyülməsi və söyülməsi. O var yoxundan xəbərsiz polis, əziz həmvətənlərim, ondan danışacağıq. Bu yayımdan sonraki yayımda bəzi məsələlərə münasibət bildirəcəyik. Xüsusilə bir alim onların tərəfini saxladı, polisin tərəfini düz edir, dedi. Özdə Azərbaycan televiziyalarında hansı ki, Əliyevlərin ailəsinə məxsus güya devlət televiziyalarında o alimin də iç üzünü açıb tökəcəm, polisi tərifləmək üçün, belə hərəkətləri tərifləmək üçün pis ol, gör kim olmalısan, onun iç üzünü açıb tökəcəm. Və bir daha erməni olduğunu sübut eləyəcəyim o adamın. Fikir verin ki, ermənilər artıq hakimiyyəti dəstəkləyir. İstər Almaniyadan məni söyən blogerin çatına baxın. İstər çatına baxın, ha, blogerin çatına baxın. Ha. İstər Rusiyadan məni söydürür İlham Əliyev, o biri var ha, o Surqutdakı, onun çatına baxın. Görəcəksiniz ki, yarıdan çox heç əlifbamızı bilməyən, rus dilində yazan və yaxud kiril əlifbasından yazan ermənilər, hətta familiyaları belə yan-yun olan ermənilər bizi, necə deyərlər, məni söyməklə məşğuldur. Nə qədər utanmaz adam olasan ki, ayrıca efir açasan deyəsən ki, ay cənab prezident, Qabili cəzalandır. Özün gələsən Avropaya siyasi sığınacaq almaq üçün, özün gələsən Avropaya. Bütün müxalifəti, bizi kimi adamları təhqir edəsən, üstəlik də, ay prezident, xahiş edirəm, Qabili cəzalandır deyəsən. Ay, nə qədər axmaq adam olasan ki, Almaniyada oturub Azərbaycan prezidentindən Qabilin hələ Almaniyada oturub siyasi sığınacaq almaq istəyib, buradan efir açıb Azərbaycan prezidentinə səslənəsən ki, ay prezident, Qabili cəzalandır. Allah deyiləm, cəmaat ya. Axlını o türklər demiş peyni rəhmətdən yiyibdi ya da cəmaat uşu açıq varianta keçiblər, açıq savaşı, açıq müstəviyə keçiriblər. Dəyərli əmətələrim, dəyərli soydaşlarım, keçəyin xəbərlərimizə. Mən yenə deyirəm, o polisdən, o alim var, başa düşürəm, qıcıqlandınız, dəli oldunuz. Onun cavabını qardaşınız sizin verəcək o tərəfdə. alim söyər də. Alim, nə deyil, alim polisin tərəfini saxlayar da, bir bilsəniz o kimdir, deyəcəksiniz ki, elə belə də olmalıdır. Bu saat Azərbaycan hakimiyyətini ancaq ermənilər müdafiə edir, çünki elə hakimiyyətimizin başında da duran ancaq ermənilərdir. Mənim ən yaxın adamlarımdan biri, mən hər dəfə demişəm, üçüncü dəfə deyirəm. Ən yaxın adamlarımdan biri, deməli, bilməm, Moskvanın hansısa bir bölgəsindən qatarla gəlir ki, təyyarə ilə Azərbaycana gəlsin. Cavan oğlandı, şikarın oğlandı. Zaman gələr, göstərərəm, efirə də çıxardaran təsdiq edər. Görür ki, böyürdə bu bakavoy oturub, böyürdə qəşək qızlar oturub, bir dənə qız oturubdu, yanında da arvadlar var. Qızdan göz qaş eləyər, amma baxar ki, ermənidir, qızdan göz qaş eləyər, nəhayət.
xanımlarla söhbətə girər. Çox da dedik, şirin oğlandı. Söhbətə girəndən sonra necəsən, nə tərsən, görür ki, qız da birisi də onlar açıq təbiətdə olurlar. Əl-ələ tutmaq, söhbət eləmək. Deyir ki, ay qardaş, ay balam, sən bizim qızımızı alsan, səni Azərbaycanda ən yüksək vəzifələrə qaldıra bilərik. Deyir, bəs mənim diplomum yoxdur axı. Mən elə alverçi adamam, pomidor xiyarsa. Deyir, əşi narahat olma, Azərbaycan hakimiyyətində yuxarıda oturanların hansının diplomu var ki, düz əməlli. Deyir, bəs siz ermənisiniz, sizin necə gücünüz çatacaq ki, məni Azərbaycanda yuxarı vəzifələrə düzəldəsiniz, böyük vəzifələrə? Deyir ki, yeznəmiz deyir də, deyəsən belədir. Yeznəmiz mi, yoxsa qudamız mı? Ramiz Mehdiyevdir, Azərbaycan idarə edən odur. Bizə kəlmə istəyəm, bu dəqiqə buradan zəng eləyim. Birbaşa get, qapısını təpikdən aç. Bəli, Azərbaycan belədir, günümüz belədir. O efirlərə çıxanlar var, hamısı bu xalqı məhv eləmək üçün hesablanmış proqramlardır. Hamısı. Əzəmədən əfsuslar olsun ki, çox-çox əfsuslar olsun ki, bilmirəm, kanalımızı vurmaqdan dolayıdır, nədən dolayıdır. Bu kanalda dünən çox sensasiyalı xəbər açıqladım mən. Hər nə qədər birdən deyə bilərsiniz ki, bu qabil yəqin prinsiplərindən dolayı, intriqalarından dolayı bu xəbəri dedi, hansı ki, hansı xəbəri idi. Birbaşa Yaqub Eyyubovun, baş nazirinin mavininin, İlham Əliyevin qohumunla cinsi əlaqəyə girməsini mən burada açıqladım. Dedim, hansı ki, deməli, İlham Əliyevin qohumu da, yaxın qohumudur özlə, bibisi oğludur, nə idi o şey, biri xalası oğludur, nədir onun adı? Siz deyin mənə, Ali Məhkəmənin sədri, Fikrət Məmmədov. Fikrət Məmmədovun qızı Nərciz Məmmədova, Əmək və Əhalinin Sosial Müdafiə Naziri mavinidir. Onların cinsi əlaqəyə girmə məsələsi. İlham Əliyevin həqiqətən onun 10 milyard gətirməsən, bütün hər şeyini satmasan, sən mənim namusuma sataşmısan, sənin axtalayacam. Bu çox az baxılıbdır. Cəmi cümə 17-18 min baxılıbdır. Çox belə bir dəhşətli xəbər. Hamısı da doğru xəbərlərdir. Ev dustaq eləməsi, onun qaçması, yolda tutulması, nələr-nələr dedim. Amma baxış az oldu, məni qane eləmədi. Dəyərli əmədələm, indi isə bir 4 dəqiqəli video deyəcəm, amma TikTokları partlatmalıdır o video. Çünki bu video dəhşət bir videodur, onu sizə göstərəcəm. İlham Əliyev hər yerdən sildiribdir onu, çünki niyə də sildirməsin? Ailəsinin xuliqanlığıdır. İlham Əliyev ailəsinin, Heydər Əliyevin, nəvələrinin, nə bilim, qohum əqrabalarının xuliqanlığını göstərəcəm sizə. Polisi necə ələ salırlar, polisdən necə məzələlirlər, piyan-piyan avtoxuliqanlıq eləyirlər, polisə deyirlər ki, sən işləmək istəyirsən, yoxsa səni işdən çıxartdıraq deyirlər. Belə bir əclaf-əclaf danışırlar, onu sizə göstərəcəm. Bəli, Ədliyyə Naziri, Fikrət Naziri, üzr istəyirəm, Ali Məhkəmənin sədri dedim, burada mənim düzəltdi vilayət Eyvaz, vilayət Əsanov düzəltdi. Ali Məhkəmənin sədri yox, Ali Məhkəmənin sədri Ramiz Rzayevdir, səhv etmirəmsə. Ədliyyə Naziri Fikrət Məmmədovdur, bəli. Hamısının böyüyü Fikrət Məmmədovdur, bəli. Çox sağ ol ki, mənim bu mexaniki səhv deyərdik, zaten bilirdim. Mexaniki səhvimi düzəltdiniz, çox sağ olun. Deməli, dəyərli əmətələrin, dəyərli soydaşlarım, bir əzdən Xalqın Səsi kanalında çox sensasiyalı xəbərlərimiz olacaq. Bunlar necə ki, Azərbaycan xalqını bir yerlərinə dolamaq istəyirlər. Qabil də, Xalqın Səsi olan Qabil də, İndi bir əzdən Xalqın Səsi kanalda mən də münasib bir yerimə bu hakimiyyəti dolayacaqam. Çox sensasiyalı xəbərlərlə, çox dəhşətli xəbərlərlə bunları dolayacaqam. İlham Əliyev daha düşünmür ki, aləm dəydi bir-birinə. Hələ, Moskvada binaların başına, Toçka Ular, Zenit sistemləri Moskvada binaların başına yerləşdirilir. Artıq 55 yaşına kimi səfərbərliyi, özdə Qafqazı vurğulayıblar ki, Qafqaz milləti, qara millət daha çox getməlidir, savaşa sürülənməlidir. Əzizən vətənlərim, dəyərli soydaşlarım, İlham Əliyevə nə var, bəlkə də savaş adından qaldırdı o Qarabağa göndərmək adından cəmatı, bəlkə də Putin üçün göndərəcək. Ələ bunun İlham Əliyevin Ərdoğanı var, may ayının 14-ü seçimlərdir Türkiyədə, may ayının 14-ü. May ayının 15-i isə mənim ad günümdür. Çox güman ki, Ərdoğan cığallıq eləməsə, may ayının 15-i
Deyək ki, ən böyük şad xəbəri sizə verəcəyəm buradan. Nəysə, vay, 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 Rusiya dağılır, Rusiyada nələr olur, birazdan danışacağım onu sizə. Hələ üstəlik dünya Ukraynaya axın eləyir. Hələ, hələ, o 1 minut toplansın, həm o, onu qoyaq qırağa. Hələ keçək bu Ramştayn 20 toplantısına. Nə qədər qaldı, neçə saatlar qaldı Ramştayn toplantısına. Sən vətənlərim, sabah Ramştayn toplantısıdır. Bay, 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 bay. Aman Allah, 5-ci nəsil silahlar gəlir. Aman Allah, artıq Rusiya ərazilərində akoplar qazır, səngərlər qazır. Aman Allahım. Artıq Rusiyada, Amerikada etiraf edir ki, artıq savaş bütün cəbhə boyu gedəcək. Dəhşətdir, dəhşət. Erdoğan hakimiyyətə qalmaq üçün bütün silahlarını, varjeniyasını Ukraynaya verməyə hazırdır. Yetər ki, Amerika hə desin, bir daha qal desin. Onların hakimiyyətə qalması, canının salamat qalması və ətrafının məzun canının salamat qalması deməkdir. Əzizən vətənim, İlham Əliyev Dərdoğanın seçilməsi üçün milyardlar buraxıbdır. Almaniyaya qədər hər yerə adamlarını göndəribdir. Adil Əliyev də neçə vaxt Almaniyadadır. Almaniyadadır, həmi killerlərindən söhbət edir. Baxın, Erdoğan seçilməsi üçün əlinizdən gələni edin. Erdoğan seçilən kimi də burada İlhama, Mehribana qarşı danışan bir dənə bloger siyasi fəal olmamalıdır. Əzizən vətənlərim, dəyərli soydaşlarım. Nömrəni ver, zəng eləyək. Vaxt çatsa növbəti Xalqın Səsi kanalında yayıma çıxacaq. İndi gəlin deyəl həmətən, Xalqın Səsi kanalında çox adamların iynəsini vuracaq. Hələ-hələ alim var, o uşağı döyən polisə haqq qazandırıb. Vay, ondan elə məlumat deyəcəm ki, şərəfi ləyaqət olsa özünü intihar eləyib asacaq. Elə məlumatlar deyəcəm ki, onun iki dənə oğlu var, cinsi azlığın nümayəndəsi. Cinsi azlığın nümayəndəsi ayıb bir şey deyil. Biz demokrat adamlar, azad fikirli adamlar belə şeylərə də pis baxmırıq. Amma burada başqa bir məsələ var. Burada başqa bir məsələ var. İki qardaşın cinsi əlaqəyə girməsi, bir-biri ilə iki qardaşın, oğlanların cinsi əlaqəyə girməsi və bunu da çəkməsi, o kasetdə atası tərəfindən izlənilməsi, hətta dostlarına belə göndərilməsi, biz beləyik. Hələ-hələ ananın bir Erməniyə qoşulub Fransaya getməsi, hələ-hələ nələr deyəcəm, nələr o polisinci tərəfini saxlayır. O alimdir, nədir o? Sürtük, qoy göstərim onun sifətini elə bu kanalda da. Bu gədə var, bundan birazdan danışacağım bundan. Ba. Problemi olan yeni etmə. Ba. Mən baxmamışam onun səhifəsində, amma o söhüşü gördüm polisində. Dəhşət. Əslində, mən sizə bir sözüm, konkret. Mədəniyyət xadimi olaraq kim onu eləyibsə, mən onu alqışlayıram. Alimdir, niyə alimdir, onu da deyəcək bu qardaşınız. Qardaşınızdan bəh yapışın. Bu qardaşınız sizi Azərbaycan xadimi, necə ki biz müharibə qutarıba, eləmi 44 günlük savaş. Biz nə deyirik? Deyirik ki, birinci yerdə biz boşluyuq müharibəni udmaqda, birinci yerdə. Boşluyuq İsrail silah sistemini desək, İsrail və Türkiyənin silahlarına, xüsusilə İsrail haroplarına və Türkiyə bayraqlarına and olsun Allaha. Bunu mən demirəm, bunu generallar deyir, bunu Babək Səmidli deyir. General vəzifəsində olan polkovnik. And olsun Allaha, bayraqdar və haroplar olmasaydı, bizim ordumuz qabağa gedənməyəcəkdi. Çünki ruslar tam şəkildə bir tərəfdən taziyə nə deyir, nəyə də tut deyir. Bir tərəfdən əmr versə də, o biri tərəfdən ruslar ermənilərin yanındaydı. İkinci, canlı qüvvə sistemindən danışdıq. Birinci, biz nə deyirik? Bu savaşda qələbə çalmağa borcluyuq, xüsusi təyinatlı qüvvələrimizə. Yaşmaya, ermənilər deyirik, yaşma. Əlbəttə ki, yaşma Türkiyədən gələnlərlə də bir yerdə addımlayırdı. İkinci yerdə biz borcluyuq nəyə? İkinci yerdə borcluyuq Naxçıvandan gələn xüsusi Tehran Tehranın tabiçiliyində olan bölmələr və Tehran. Bunlara borcluyuq. Çünki girdilər içəri. Ermənilər hər zaman deyirdi kəşfiyyat çıxa bilər. Hansı kəşfiyyat çıxacaq? Tehranın kəşfiyyatı.
Tehranın Naxçıvandan gələn kəşfiyyata borçluyuq biz. Bir var yaxın kəşfiyyat, yaxın udar vurma kəşfiyyat, yaxın həmlə qrupları, o yaşmaya və başqalarına aid idi, Türkiyədən gələnlərə və başqa deyəcəm indi. Yəni birinci yerdə kim idi? Biz borçluyuq kimə? Xüsusi təyinatlı qüvvələrimizə, yaşmaya. İkinci yerdə biz borçluyuq Naxçıvandan gələn Tehran Məsimov, çünki düşmənin dərinliyində işləyirdi və düşmən çox xoftaydı. Üçüncü yerdə biz borçluyuq kimə? Daxili qoşunların xüsusi təyinatlı bölmələrinə. Dördüncü yerdə o şey sərhəd qoşunlarının xüsusi təyinatlı bölmələri gəlir. Effekt var, amma çox yoxdur. Yəni, indi sabah hakimiyyət dəyişəndə o analiz eləyəcəksin. Hakimiyyəti yıxan ən böyük media, xalqı daha çox barıq kəlləyinə çatdı, gətirən. Birinci yerdə olmasam da ikinci yer mənimdir, biləsiniz. Birinci yerdə olmasam da ikinci yer. O savaş bitəcək, bu Əliyevlərini qutaracaq, Bakı azad olacaq deyəcəksin ki, o xalq da sözünü deyə biləcək həmən vaxt. Mən siyasətə qoşuldum. Necə ki, mən deyirəm, amma mən siyasətə qoşuldum Əli Kərimliyə görə. Mənim müəllimim odur. Əli Kərimli olmasa mən də olmazdım burada. Mən bunu deyirəm hər zaman. Məsələn, indi çox adam da deyəcək, məsələn, Qabilə görə meydan atıldım. Qabil haqqı deyirdi. O zaman düzdür, səsinizi çıxardanmırdı. Amma Qabilə görə xalq belə. Yəni, bak, birinci yerdə olmasam da, ikinci yerdə mən olacağım ki, bu Əliyevlərin yıxılmasında ən böyük rolu olan media deyək, blogger deyək, hansısa bir siyasi fəal deyək, nə desəniz deyin. Keçək indi qısaca xəbərimi verim, sensasiyalı xəbərimi verim. Sensasiya, efiri vuracaqlar. Bax, deyirəm, bu efiri vura da bilərlər, bu efiri bağlaya da bilərlər, bu yayımı durdura da bilərlər. Xahiş edirəm, videonu köçürə bilən adamlar, video yayımlanan kimi tez köçürün. Çünki bunu bütün YouTube'dan, hər yerdən bu videonu siliblər. Bir aydı mən bunu axtarırdım, dünən sevimli xəbər gəldi və mən bunu dünən anonsunu verdim və bugün bu videonu yayımlayıram. Yəni bu videonu İlham Əliyevin ailə üzvləri, belə deyək ki, bacısı Sevilin oğlu, Sevil Əliyevanın oğlu və İlham Əliyevin bibisi, yəni Heydərin bacısı, nədir o, Rəfiqənin bacısı da, Rəfiqənin oğlu deməli bir cinayət eləyir, polisdən məzələnirlər, polisi ələ salırlar, deyirəm, vəzifədən səni çıxardaq, deyirəm, çıxartdıraq, deyir sən vəzifədən. Baxaq görə özləri piyan. Dəyələmədələrim, dəyəli soydaşlarım. Deməli, burada elə TikTokluq yayımlayın ki, görün video neçə dəqiqəlikdir, bircə dəqiqə, ona baxın. Əsas TikTok deyil, milyonlar baxır TikTokda. Ona görə əsas TikTokda yayımlayın bu videonu. Çox sensasiyalı xəbərlər də deyəcəm, ama Çimnaz aktrisa, Çimnaz. O biri kanalda səndən danışacaq. Mədəd Qoliyev, sən, məşq. Deməli, görün neçə dəqiqəlikdir bu. Deməli, dəyələmədən, video haradasa, video polisdən məzələnmə videosu haradasa 3 dəqiqə 30, haradasa yox, 3 dəqiqə 38 saniyədir. Amma son 38 saniyə o qədər lazımlı deyil. Yəni 3 dəqiqəyə qədər göstərəcəm və 2 dəqiqədə bunun üzərində danışacağım. 5 dəqiqəli olsun ki, TikTokda heç olmasa bir 100 minlər, yarım milyon baxa bilsin. 5 dəqiqə nə varım da başqa cürə də mümkün deyil. Deməli, dəyərli əmətənlərim, və bir şey deyəcəm, qəsdən bəzi adamlar mənim danışığımı paylaşmayacaqlar. Ona görə videonun ortasında danışacağım ki, videonun ortasında dayandırıb danışacağım, sözlərimi deyəcəm ki, qoy video paylaşanlar tam şəkildə paylaşa bilsinlər. Yəni, mənim dediyim sözlər də çox önəmli olacaq. Dəyərli əmətənlərim, dəyərli soydaşlarım, getdik. Ya Allah, sağda baxın, dəqiqəyə baxın videonu kəsənlər. Hazır olun. Səhnədə kimdir? Səhnədə Heydər Əliyevin nəslidir. Polisdən məzələnirlər. Baxaq. Kətən ağlamışlar. Bu yandan gəlirəm. Yaxşı edəcəm. Səhnədə baxmaq. Səhnət yoxdur, qardaş. Nəsə, tanış olduq. Gələ bilərik. Səhnət yoxdur, qardaş. Hala. Bax, sonra qaytar. Prama verin değil mi lan? Ya sen ona bak da. Bak şeydi ya. Bu hem pravadır. Hem tek pasporttu. Hem de ki bırakmış kağıdı. Ben bir tane bak gedeydik kardeş. Niye bırak? Sen ağzına bak. He ağzına. O kimin ağzına ona bak. Kimdi kardeş o? Tanıysa mı adamı? Sen diyeceğim. Ya tanıştık verek. Yok. Tanıdım. Tanıdın.
Yani prezidentimizin başçısıdır, merhum prezidentimizin. Gedə bilərik. Gedməyin gedini. Ha. Başqa sözün var məsəl? Orda nə edirsən? Nə edirsən? Tormuz yoxdur qardaş. Gedə bilərik. Maşınları bitirsindir, hə? Maşın qardaş. Elə bir şey yox mənim. Elə bir tanıdır. Bıraqınlar qardaş. Yoxdur, yeridir, biz sən öl yoxdur, baxa özüm öldüm yoxdur. Tamam aldım sana. Güzel. Ay, içimiz oynadı. Abi Vedran almışım, yorda. Vedran, ha, Vedran'ın dibinde kaldı, durdum. Bizim gelin Bakı'ya, yatım, Serhat Vazan, bir şey Vedran. Yok, ben başa çıkmıyorum, sen, o sana sahabat elemedi, ha kardeş? Sen bir tane özümüzden takdim ele aldın, tanıyorum. Evet, değil mi? Bizle. Elçin Hacı Balay'a. Hacı Balay'a da etsin sen, ha? Sen bu mesele işlemek istiyorsan, ne yakin ki? Ha, istemezsen istemezdim ki. İsteyirsen ne yakin ki? Onu sana da verir damana. Sen bu mesele... Allah. Sağ ol. Yani istemezsin, sağ olmasan çıkart gider. Ne danışmadan? Yoksa sen bu sarayı görmüşsün. Sana azdırır ya. Ben ele danışmanı sana... Demeli. Değerli vatandaşlarım, değerli soydaşlarım. Kadrın birazdan yarısını göstereceğim. Demeli burada Sevil Aliyeva'nın oğlu, İlham Aliyev'in bacısı oğlu ve Heydar Aliyev'in bacısı Rəfiqənin oğlu oğludur burada. Demeli maşın kurgavoy plyonkadır. Üstelik avtohuliganlıq edirlər. Her ikisi içkili vəziyyətdədir. Aliyev, demeli Aliyev'in her yerde sildirdiği bu videonu xahiş edirəm her yerde paylaşasınız. Bu videonu yayın. Bu videodaki iki nəfərin biri, yenə deyirəm, Heydər Əliyevin bacısı Sevilin oğlu, o birisi də İlham Əliyevin bibisi Rəfiqənin oğlu Rauf Xələfovdur. Rauf Xələfov hal-hazırda generaldır. Dövlət Təhlükəsizlik Xidmətinin rəhbəri Əli Nağıyevin mabinidir. Bu video çəkilən vaxtı bu Rauf Xələfov körpə uşaq idi. Ama yol tikintisinin başında duran rəhbər idi. Fikir ver, tras işinə baxan adam Dövlət Təhlükəsizlik Xidmətinin Əli Nağıyevin mavinidirsə, nə gözləmək olar? Üstəlik də bu, həmən bu Rauf Xələfov, Fəxriyə Xələfovanın qardaşı, Xələf Xələfovun qardaşıdır. Bilirsiniz də, Fəxriyə Xələfovun və deməli, Xələf Xələfovun qardaşıdır. Değerli əmvətənlərim, değerli soydaşlarım, video çəkil, 2010-cu ildə çəkilsə də İlham Əliyev hər yerdən bu videonu poz durubdur. Buyurun, danla baxaq. Məni sən məcbur edirsən. Ya, ki, gəl, sən bu sənədə görə güzəl bir sağ ol demirsən sən. Da mən nə deyim? Görürsünüz məzələnir, deyir, bir vedir araq işləyir. Sən adımda özünün familiya özəsində. Biz bu bayrağı bir təhlükə görərik. Sağ ol. Yəni, başqa bir sözüm var, qunluğum var. Sağ ol. Maşın yavaş durun. Sən faşıqda maşın sürmək olmaz. Görürsün əlsəmə. Yox, biləmə yəni. Bu porosta da İlham Əli. İlham Əli. Birinci öz ailəndən başlamalısan, çünki sənin ailən əxlaqsızdır. İkinci nəslindən başlamalısan, çünki sənin nəslin əxlaqsızdır. Qanı qanımızdan, canı canımızdan olmayan Əliyevlər, Paşayevlər. Baxın, sizin ailə nəsil tərbiyəniz budur. Baxın. Xalqdan, kimlərdənsə qanun tələb eləyirsiniz. Baxın, dəyərləmədən çox dəhşətlidir. Və bu videonu tam şəkildə versiyasına Qabil Məmmədov Facebook səhifəsində baxa bilərsiniz. Tam versiyasına. İlham Əliyev bu videonu hər yerdən sildirib. Bu video İlham Əliyevi dəli eləyən videodur. Bir neçə kadrlar var ki, İlham Əliyev uduzmamışam kartda deyir. O aynəsindədir, yoxsa arvadır. Elə Rəsul Quliyev deyir, çağırdır bunu. Belə bir neçə kadr var ki, İlham Əliyev o rumka tutmağa zat. İlham Əliyev o kadrlar görəndə dəli olur. Ən dəli olduğu kadrlardan biri də budur. Çünki buradakı əxlaqsızın biri Sevil Əliyeva, yəni İlham Əliyevin bacısı oğlu, Sevil Əliyevanın oğlu hal-hazırda Leyla ilə cütləşir. Buradakı bu əxlaqsızın o birisi də Rauf Xələfovda hal-hazırda DTX nazirinin Əli Nağıyevin mavinidir. Kül başına Əliyevlər, kül bizim başımıza ki, gör başımızda kimlər durur. Deməli, dəyərli əmvətənlərim, bunu mən sizə göstərdim tam şəkildə. İndi isə nə deyir? Çox uzatmayacağım. Çox keçirəm indi Xalqın Səsi kanalına. Xalqın Səsi kanalında Erşad bəy məyləbinə satılmışdı. Zəng eləmiş. Xalqın Səsi kanalına təcili gəlin.
Orada Mədəd Quliyev, orada Çimnaz aktrisa, orada bu alim var idi. Bayaqdan bu alimdən danışırıq, bu şərəfsiz alimdən. O alimin anasını ağladacağım, hələ çox xəbərlər verəcəyəm. Dəhşət hardadır? Dəhşət Xalqın Səsi kanalında yayımımız, baxın. 3 dəqiqəyə orada yayımımız başlayır. Linki paylaşırlar. Baxın, girə bilməyənlər linki paylaşırlar. Çox maraqlı efir olacaq. Çox qəşəng efir olacaq. Moskva dağılır. Rusiya dağılır. İlham Əliyev. Ana nağlar qalacaq İlham Əliyev. Paşayevlər. Ana azaqlar qalacaq. Gəlir ya Azərbaycana sizin oranızı din eləməyə. Sağ olun. Keçin Xalqın Səsi kanalına. 3 dəqiqəyə yayımımız başlayır.